Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Mənim sözüm cənab prezident İlham Əliyevə ölkə başçısı, bir də Mehriban Əliyevadır. Xahiş edirəm, mənim bu video yazıma görə təqdir görəsiz. Mənim anam 161 manat pensiya alır. Birinci qrupa 50 çıxartmışam keçən ay. Yanvar ayı. İndi fevral ayında 11 manat pul köçməlidir. Birinci qrupasına görə 11 manat pul kəsiblər bunu. 171 manat ikisi bir yerdə edir. Bunun, bax, sizə göstərirəm bir-bir. 21 manat gözünün dərmanı gündə 3 dəfə tökülür. 26 manat. 23 manat. 19 manat. Bax, bunları hələ atmadı. Bunlar demirəm, bunlar şəkərdən ötəridir. Çox dərmanları. Hələ bunları, fakt bunlardır. Ayda bir dəfə alınır, gündə də 3 dəfə tökülür. Mən də baxanmıram, işləmirəm. Oturub gündə 3 dəfə bunun dərmanlarını tökürəm. Heç yana çıxanmıram. Oturmuşam, kör arvada baxıram. Yoldaşım da, anam gözü kör olduğun üçün, xəstə olduğun üçün götürüb uşaqlarım da çıxıb gedib. Deməli, 171 manata, 119 manat dərmanları eləyir. Deməli, bu Azərqaz 28 manat 10 qəpi, yaxından baxın. Azərişıq buradadır, 23 manat. Azərsu, 23 manat 60 qəpi. Opşi gəlin, 171 manata, mən bunun dərmanlarını alım, mən kommunal xərcləri ödüyüm, mən bunun ürək istədiyi xəstədandır. Dərmanını alım, mən bunun yeməyini alım, əynimizi alaq, başımızı alaq. Bununla dolanmaq olar. Getmişəm icra başçısının yanına, evimin yanında olur. Aramız 50 metrdir. Nömrəmi də götürürlər, deyib, gəl bir təqbir görərik. Qocalar evindən adam ayırarıq. Gələr həftədə 2 dəfə baxar, heç olmasın. Bir köməkli eləsinlər. Mən də xalqın vətəndaşıyam. Ağabüsək anan, sizin də ananız var da, prezident aparatında oturanlar. Bu pulla dolana bilərsiniz. Mən qoyub gedəmirəm, heç sənə qoyub gedəmirəm. Bir saat bunun yanından ayrılamın. Şəkəri də var, dəqiqə susuzdur, gözü görmür. Gözü görsə özü durar bir stəkən, mən də gedərəm, işləyərəm. Ayda 200-300 manat maaş alaram, gətək dolanarıq. Buna baxıram. Heç bir kömək yoxdur. Xahiş edirəm, ya buna təqbir görün, məni qəbul eləyin. Ya da ki, ayrı ölkənin, ya özümü yandıracam, öldürəcəm. Ya da ki, ayrı ölkənin vətəndaşlığını verin. Xahiş edirəm sizdən, sizin əlinizdən. Anamı da götürüm, çıxım gedim bu ölkədən. Başqa bir ölkəyə. Xahiş edirəm, sizdən çox-çox xahiş edirəm. Mənim bu müraciətimlə baxasız, yan keçməyəsiz. Çünki bu pulla heç bir insan dolana bilməz. Bir balaca qazın pulunu gecişdirən kimi gətirilir. Birinci qrup əldir, kəsirlər qazımızı. İşığımız qartından da qutarır. Gərək gedir, bir 10 manat, 15 manat vurduraq. Bax, bunların mən güclə, yenə gedirəm oradan borçla, xərclə birtər, evdən işə çıxanmıram. Qalmışam belə. Sizdən çox-çox xahiş edirəm ki, mənim müraciətimə ciddi yanaşasız. Çünki mən neçə yerə getmişəm, ciddi yanaşmırlar, icra başçımızda vida edməlidir, baxmır. Pensiya fondunda işləyənlər də orada baxmır. Heç kim baxmır. Xahiş edirəm, özünüz baxın. Mən siz də eşitməyəndən sonra mən gedib Amerikan prezidentinə dərdimi deyəsə deyil amma. Trumpa gedib dərdimi deyəsə deyil amma. Ölkə başsız da xahiş edirəm tez bir təqbir görəsiz. Həqiqətən də vəziyyətimiz biz. Mən bir gedib 2 dənə çörək almağa çətinlik çəkirəm. Xahiş edirəm sizdən. Çox-çox xahiş edirəm.